InvestAz investisiya şirkəti sizi salamlayır. Beynəlxalq maliyyə bazarlarında böyük maraqla gözlənən Avropa Mərkəzi Bankının açıqlamalarını bir gün qalmış avronun qiyməti ucuzlaşaraq 1 dolar 13 sentə ticarət edilməkdədir. Türkiyə valyuta birjalarında isə dolar lirəyə nisbətən məzənnəsi 5 lira 38 kuruşun üzərində ticarət edilməkdə davam edir. Bununla yanaşı, bugün Bakı vaxtı saat 15:00-da yayımlanacaq Türkiyə Mərkəzi Bankının faiz qərarı və monetar siyasətinə dair açıqlamalar da investorlar tərəfindən böyük maraqla gözlənilməkdədir. Cari şəraitdə valyuta birjalarında dollara olan tələbin artması digər aparıcı valyutalara nisbətən qiymətlərinin də bahalaşmasına təsir etməkdədir və çərşənbə axşamının maksimum səviyyəsini yuxarı istiqamətdə qırlarsa, fevral ayının maksimum səviyyəsinə kimi dollar aparıcı valyutalara nisbətən qiymətləri 0,2%-ə kimi bahalaşa bilər. Əlavə məlumatlar üçün investaz.az/analiz saytından istifadə edə bilərsiniz. InvestAz investisiya şirkəti sizə yatımlanacaq uğurlar arzulayır. Thank you.